Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiyayı vel mürselin vel akibetu lil muttakin ve la udvana illa la zalimin. Rabbi şrahli sadri ve yessirli emri ve ehlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce siz selamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra bugünkü dersimiz yine de Ramazan ayının hilalının görsənməsi barədə olan əhkamlar, yəni Ramazan ayının daxil olmasının, hilalının görsənməsinin əhkamları üzərində olacaqdır. Və yadınızdadırsa, keçən dərsimizdə biz, mən, Şeyx Hüseyminin, rahimahullah, Şərhül Mumti Aləzadil Müstəqnə adlı kitabından bu məsələ barədə olan sözlərini qeyd etmişdim və demişdim ki, bu barədə ümumiyyətlə alimlərin dörd görüşü vardır və qısaca müxtəsər o dörd görüşün yenə də bəyan etmək istəyirəm ki, hər kəsin yadında olsun, inşallah Allahın izni ilə. Bunlardan birincisi, yəni bir müsəlman, adil olan bir müsəlman ayın görsənməsi xəbərini gətirərsə, bütün müsəlmanların üzərinə vacibdir ki, harada yaşamasından asılı olmayaraq, yəni onu onların oruca başlamaları boyunlarına nədir? Vacibdir. İstəyir məqribdə olsunlar, yaşasınlar və ya məşriqdə yaşasınlar. Yəni bir nəfər adil olan bir kəsin gəlib ayı görməsi və ya ayın görsənməsi xəbərini vermiş olarsa, artıq bütün müsəlmanların üzərinə oruc tutmaları nədir? Vacibdir. Birinci rəy budur. İkinci rəy budur ki, yalnız həmin ölkənin vətəndaşı, yəni gördüyü zaman onun üçün, yəni müsəlmanlar üçün, o ölkənin vətəndaşları üçün oruc tutmağa, başlamağa vacib olur. İkinci rəy budur. Və üçüncü rəy hakimin, başçının qərarına bağlıdır. Yəni, əgər hakim, başçı qərar verərsə ki, filan günü misal üçün oruca başlayın və filan günü iftar edin, yəni orucu bitirin, artıq insanlar ona nə etməlidir? İcab etməlidir və ona itaət etməlidir və ona tabi olmalıdır. Üçüncü rəy budur və dördüncü rəy, əgər ayın görsənməsi, yəni hilalın görsənməsi xəbəri bir gecənin içində, bir gecə ərzində hara, o xəbərin hara çatması mümkündürsə, yəni o xəbər hara gedib çatmış olarsa, onların üzərinə vacibdir. Əgər yox, bir gecədən daha artıq xəbər gedib çatmış olarsa, artıq onların üzərində nədir? Vacibdir. Və bəllidir ki, indiki yəni texnoloji inkişaf və iletişim imkanlarının genişlənməsi təbii ki, bu dördüncü rəyi də elə birinci rəy kimi edir. Baxmayaraq ki, dördüncü rəy bu cürdür. Lakin şərt qoyulub ki, xəbərin ulaşması bir gecə ərzində olsun. Bu şərt qoyulmuşdur. Əgər bu hasil olmuş olarsa, onda yəni onların üzərində nədir? Oruç tutmaları vacibdir. Yox, əgər hasil olmazsa, onda vacib deyildir. Bax, bu dörd rəy yəni bu məsələdə yəni alimlərin görüşləridir və bundan sonra mən söz vermişdim ki, həmsinin İmam Müslim və başqa mühəddislərin təxric etdikləri, rəvayət etdikləri Kureybin hədisini qeyd edəcəyim ki, qismən onu İbn Hüseymin də yəni mənacan, ləfsən yox, mənacan qeyd etmişdi və mən çalışacağım ki, bu dərsimizdə onu ləfsən bəyan edim və dərsimizə elə Kureybin rəvayəti ilə inşallah başlayacağım və sonra
Bu barədə ümumiyyətlə alimlərin görüşünü götürməyə çalışacağam. İmam Müslim Səhih əsərində 2-ci cild 765-ci səhifədə oruz bölümündə deməli 5-ci babda hansı ki babın adı Babu Bəyani Ənna li kulli bələdin rüyətəxum və ənnəxum izə rəəu vul hilalə bi bələdin lə yəsbutu hukmuhu limə bəudə ənxum. Deməli 5 saylı babda hansı ki babın adı belə adlanır ki hər bir ölkə üçün ayı görmələri nin bəyanı və həmçinin onlar üçün hilalın görsəm gördün əgər hilal görülmüş olarsa bir ölkədə onun hökmü uzaq onlardan uzaqda olan ölkə üçün yəni hökmü olaraq təsbit edilmiş olmaz. Yəni onlar üçün yəni hökm olaraq yəni üzərlərinə vacib olmaz ki, onlar da orucu neynəsinlər, bağışlasınlar. Yəni uzaqda olan ölkə bəllidir ki, İslam coğrafiyası bu gün genişdir. Keçən dərsimizdə də bu məsələyə toxunduq ümumən. Bəllidir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin vaxtında müsəlmanlar yalnız Ərəb yarımadasında və ya Ərəbistan yarımadasında yaşayırdılar və ətraf yerlərdə, qitələrdə və s. müsəlmanlar yox idi, yəni. Başqa qövmlər yaşayırdı, belə deyək. Başqa dindən olan qövmlər yaşayırdı. Lakin müsəlmanlar hamısı Ərəbistan yarımadasında kompakt şəkildə, belə deyək, məskun idilər. Və nə zaman ki, İslam dini yayılmağa başladı xəlifələrin və ondan sonraki dönəmdə və İslam coğrafiyası böyüdü, müsəlmanlar, belə deyək, yer üzünə yayıldılar, səpələndilər və bu da təbii ki, bax, bu cür məsələlərdə özü özlüyündə müəyyən müşküllər, yəni çətinliklər gətirdi və bugün, yəni bizim yaşadığımız indiki dönəmə baxsaq, bu təbii ki, daha da müşküldür. Çünki niyə görə? Çünki müsəlmanlar demək olar ki, dünyanın hər yerində yaşayır. Yəni, elə bir torpaq yoxdur ki, belə deyək, elə bir qitə yoxdur ki, elə bir ölkə yoxdur ki, orada müsəlmanlar yaşamasın. Azlığı ya çoxluqda olaraq. Və bu da təbii ki, bunların hamısının indiki dönəmdə, hamısının eyni vaxtda oruca başlaması, Ramazana başlaması və eyni vaxtda iftar etməsi təbii ki, müşküldür. Yəni. Çünki təbii ki, bir tərəfdə gecə olanda, məğribdə misal üçün gecə olanda, məşriqdə gündüzdür. Yəni, və keçən dərsimizdə dedik ki, dünya yer kürəsi kürəvi olaraq 24 saat qurşaqlarına bölünmüşdür ki, bununla yer kürəsində ümumiyyətlə saatların, yəni təyini və ya vaxtın təyini gerçəkləşdirilmiş olur. Kimsə filan yerdə saat neçədir? Obra ölkədə, misal üçün, obra şəhərdə filan neçədir, saat neçədir və s. Bu cür, necə deyərlər, təyin edilir. Və bu səbəbdən də indiki dönəmdə, yəni müsəlmanların hamısının eyni vaxtda oruca başlaması və eyni vaxtda orucu tamamlaması, qutarması təbii ki, müşküldür, çətindir. Və buna görə də, yəni, fərqli günlərdə olması təbiidir. Fərqli günlərdə olması təbiidir və bunu ispat edən dəlillərdən biri məhz, bax, indi gətirəcəyimiz Kureybin hədisidir ki, hədis Kureybin hədisi olaraq keçir ki, hədisdə deyilir ki, Ən Muhammedin və huva İbn-i Əbu Hərmələ Ən Kureyb Ənə Ümməl Fadl bintil Haris Bəastuhu İlə Muaviyyə bi Şam qalə qadimtu Şamə fəqadeytu hacətəhə və istuhillə aleyyə Ramadan və ənə bi Şam fərəəytu l-hilələ leylətəl cümuəti summə qadimtu l-medinətə fi əxiri şəhri fəsələni Abdillah ibn Abbas radiyallahu anhuma summə zəkərəl-hilələ fəqalə mətə rəaytumul hilalə
فقلت رأيناه ليلة الجمعة فقال أنت رأيته فقلت نعم فرآه الناس وسام معاوية فقال لكن رأيناه ليلة السبت فلا نزال نصوم حتى نكمل 30 أو نراه فقلت أو لا تكتفي برؤية معاوية وصيامه فقال لا هكذا أمرنا رسول الله صلى الله عليه وسلم الحديث. Bax, bu hədisi deməli İmam Müslim rivayet edir Sahih kitabında. Deməli hədisdə deyilir ki, Muhammeddən o İbni Əbi Hərmələdir. O da Kureybdən rivayet etmişdir. Demişdir ki, Ümmül Fədl bintil Haris məni Şama Muaviyyənin yanına göndərdi və mən Şama gəldim və ehtiyacımı ödədikdən sonra Ramazanda yəni hilalın görməsi hilalı gördüm yəni və mən Şamda idim cümə günü axşamı gecəsi yəni hilalı gördüm sonra ayın axırında Mədinəyə qayıtdım Mədinəyə gəldim və Abdullah İbn Abbas Allah hər ikisinə razı olsun mənə suallar verdi və sonra hilalı qeyd etdi yəni hilalı görməyimi yəni qeyd etdi Və dedi ki, hilalı nə zaman gördünüz? Hilal nə zaman görüldü? Bunun üzərinə dedim ki, bəs biz onu cümə gecəsində gördük. O dedi ki, yəni Abdullah ibn Abbas dedi ki, sən gördün mü? Dedim, bəli. Və yəni bəli, mən gördüm və insanlar gördülər. Yəni başqaları da gördülər. Və oruç tutdular və Muaviyyə də, yəni xəlifə olaraq, başçı olaraq oruç tutdu. Bunun üzərinə Abdullah ibn Abbas dedi ki, lakin biz onu, yəni hilalı şənbə gecəsində gördük. Və biz hətta Şaban ayını 30 gün tamamlanmayana dək oruca başlamadıq. Və hətta onu və ya onu görməyənəcən. Yəni hilalı görməyənəcən. Mən ona dedim ki, yəni Kureyb deyir ki, mən Abdullah ibn Abbas'a dedim ki, məgər Muaviyyənin görməsi və ya oruca başlaması kifayət etmirmi? Bunun üzərinə Abdullah ibn Abbas dedi ki, yox, etmir. Bu cür bizə Peyğəmbər sallallahu aleyhi ve sellem əmr etdi. Bu cür bizə Peyğəmbər sallallahu aleyhi ve sellem əmr etdi. Deməli, bu hədisi 1087 sayılı hədisdir İmam Müslimin səhih əsərində. Həmsinin bu hədisi İmam Əbu Davud Sünən kitabında 2332 sayılı rəvayətdə, İmam Ət-Tirmizi Sünən kitabında 693 sayılı rəvayətdə, İmam Ən-Nəsai Sünən kitabında 2111 sayılı rəvayətdə rəvayət etmişdir ki, bu rəvayəti Şeyx Albani üçünü də səhihləmişdir. Bax, bu hədisdən də nə hökm çıxarılır? Kureyb Şamda olur, yəni Ramazan ayı daxil olduğu zaman Kureyb Şamda olur və onlara cümə gecəsi ay görsənir və onlar cümə gecəsindən, yəni sonraki gündən artıq neynirlər? Oruca başlayırlar. Yəni, şənbə günündən artıq neynirlər? Oruca başlayırlar və onların nəzdində artıq Ramazan ayının biri olur. Şamda olduqları zaman. Və ayın sonunda Mədinəyə qayıtdığı zaman Abdullah ibn Abbas radiyallahu anhuma ilə arasında bir diyalog olur və ondan soruşur ki, bəs nə zaman oruca başladılar? Onlar da dedi ki, bəs cümə gecəsindən gördük ayı və növbəti gündən başladıq. Və Abdullah ibn Abbas radiyallahu anhuma isə deyir ki, bəs biz hətta Şabanı 30 gün olaraq tamamladıq və ondan sonra şənbə günü
yani gördüğü ayı ve pazar gününden başladık oruca. Biz pazar gününden başladık ve bunun üzerine Kureyb deyir ki, məgər size Muaviyyənin görmesi ve oruca başlaması kifayet etmir mi? Bunun üzerine Abdullah İbn Abbas radiyallahu anhuma dedi ki, bəs yox, kifayet etmir. Bu cür bizə Peygamber sallallahu aleyhi ve sellem əmr etdi. Və bu hədisdə də yəni fayda ondan ibarətdir ki, yəni çeşidli ölkələrdə ayın görsənməsində ola bilən hər hansı bir problem, yəni bir ölkədə görsənib, o bir ölkədə görsənməməsi heç bir problem təşkil etmir. Və bir ölkədə, misal üçün Şamda, oruca şənbə günündən başlanması, Mədinədə isə bazar günündən başlanmasında heç bir problem yoxdur və heç bir işgal, müşkül təşkil etmir. Və hal-hazırda, indiki dönəmdə də misal üçün, tutaq ki, istər Ərəbistan yarımadasında olan ölkələrdə və ya istər Afrikanın şimalında olan ölkələrində hər hansı bir gündə oruca başlanması, misal üçün Asiyanın ortasında, yəni təxminən misal üçün Pakistan və ya Hindistan və ya o iqlimdə, Afqanistan kimi ölkələrdə oruca o gündən, o vaxtdan fərqli başlanmasında heç bir problem yoxdur. Və ya dünyanın təbii ki, başqa nöqtələrini hələ demirəm, təbii ki, onlarda da yəni fərqli olmasında heç bir problem, heç bir müşkül yoxdur. Necə ki, bu, həmsinin İslam alimlərinin sözləri ilə bəyan olunmuşdur ki, indi inşallah çalışacağım alimlərin sözlərindən bu məsələyə aydınlıq gətirək. İlk olaraq müraciət edəcəyimiz mənbə Hafiz İbn Həcər Əl-Asqalaninin Fətul Bari kitabıdır, yəni Səhih-i Buxari kitabına yazılmış Fətul Bari kitabıdır ki, bu kitabda İbn Həcər Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisini şərh edərkən, hansı ki hədisdə deyilir ki, yəni hətta görməyənə dək oruç tutmayın, həmin hissəsini, parçasını hədisin şərh edərkən demişdir ki, qalə Hafiz İbn Həcər Əl-Asqalani qavluhu fələ təsumu həttə tərəvhu ليس المراد تعليق الصوم برؤيته في حق كل أحد بل المراد بذلك رؤيته بعضهم وهو من يثبت به ذلك إما واحد على الرأي الجمهور أو اثنان على الرأي آخرين ووافق الحنفية على الأول إلا أنهم خصوا ذلك بما إذا كان في السماء إلا من غيوم وغيره وإلا متى كان الصحوة لم يقبل إلا من جمع كثير يقع العلم بخبرهم. İbn Həcər Əl-Asqalani rahimehullah demiştir ki, Peygamber sallallahu aleyhi ve sellemin bu sözü ki, hansı ki demişdir ki, hətta onu görməyənə dək, yəni hilalı görməyənə dək oruc tutmayın, yəni oruca başlamayın deməsindən məqsəd, yəni bütün hər bir kəsin haqqında görülməsinin yəni mənasını ifadə etmir. Onların bəzilərinin, yəni ölkə əhalisinin bəzilərinin görməsini ilə bunun kifayət edəcəyidir, yəni təsbit olunmasıdır. Və alimlərin bu barədə iki görüşü vardır. Bunlardan birincisi, cümhurun görüşünə görə, rəyinə görə bir nəfər görülməsi artıq orucu, deməli, hilalı görməsinin təsbit olunması deməkdir. Və başqalarının rəyinə görə isə iki nəfərin, adil olan nəfərin görməsi ilə gerçəkləşdirir ki, hansı ki, Hənəfi məzhəbindən olanlar da birinci rəyə müvafiqət etmişlər, lakin
Bir şartla ki onlar demişler ki, yalnız xas olarak eğer semada her hansı bir ille, yani semanın kapalı olması olmasın. Yani eğer semanın üzü açık olarsa ve ay görülmüş olarsa bir nefer tarafından, o zaman onun kifayet etmesine, yani oruca başlaması için kifayet etmesine delalet edir. Lakin eğer yani sema kapalı olarsa, dumanlı veya bulutlu olarsa, o zaman bir neferin görmesi kifayet etmir. Yani Hanefi mezhebinin görüşü budur. Bu halda daha çok adamın görmesi lazımdır ki bu haber daha şey olsun. Yani ortak bir fikirde olan insanların olsun. Yani daha çok adamın görmesiyle tespit olunması daha güvenilen olsun. Mənası budur. Ve bundan sonra İbn Həcər Əl-Asqalani sözünə devam ederek demiştir ki: "Vaqad tamassak bi ta'liqi savmi bi ru'yati man zahaba ila ilzami ahli baladin va ghayrihi va ghayriha va man lam yashab ila zalika qala li'anna qawluhu hatta tarawhu khitabun lil unas مخصوصين فلا يلزم غيرهم ولكنه مصروف عن ظاهره فلا يتوقف الحال على رؤية كل واحد فلا يتقيد بالبلد وقد اختلف العلماء في ذلك على مذاهب Bundan sonra İbn Hacer rahimehullah sözüne devam ederek demiştir ki, ve bunun üzerinde temassuk ederek, yani bunu götürerek böyle bir netice elde olunur ki, oruca başlanması ayın görsənməsi ilədir. İstər bir ölkədə olsun veya başka bir ölkədə olsun ki, onun görsənməsidir. Yani burada xitab edilməsi de, hətta görülərsə burada, yani bir ölkəyə aid deyil. Yani İstər həmin ölkənin əhli görsün və ya başqası görsün, xitab insanlaradır və məxsuslaşdırılmış olaraq lazım deyil ki, başqalarına aid olsun. Yəni, lakin, yəni, şey odur ki, əsas qayda odur ki, yəni, əsas, yəni, dəlil onun üzərində qərarlaşıb ki, ayın görsənməsi əsasdır. Yəni, onun hansı ölkədə görsənməsi önəmli deyil. Və bu səbəbdən də ümumən ayın görsənməsi xəbəri hər hansı bir şəxsdən gəlib çatmış olarsa, həmin xəbər artıq bütün insanların üzərinə oruç tutmaları vacib olur. Yəni bu hər hansı bir ölkə ilə məhdudlaşdırılmır və ya xüsusiləşdirilmir. Və bundan sonra İbn Həcər Əl-Asqalani sözünə davam edərək deyir ki, və alimlər bu məsələdə məzhəblərin üzərinə ixtilaf etmişlər. Yəni bir neçə məzhəb vardır. Bunlardan birincisi odur ki, Əhəduha li əhli kulli bələdin rüyyətuhum və fissəhil muslim ən hədisi İbn Abbas mə yəşhədu ləxu və həkəxul İbnil Munzir ən İkrimə vəl Qasim və Səlim və İshaq və həkəxul Tirmizi ən əhlil ilmi və ləm yəhki Sivahu ve hakahu el-Maverdi vechen li Şafiiye en vechen li Şafiiye. Bundan sonra İbn Hacer sözüne devam ederek demiştir ki, birincisi budur ki, her ölkəyə öz, yani hilalı görmeleri vardır. Yani birinci rəy budur ki, her ölkə öz, yani her ölkənin əhalisindən olan kəslər hilalı nə etməlidir, görməlidir. Və bunun dəlili də yuxarıda qeyd etdiyimiz İmam Müslimin Səhih əsərində İbn Abbasdan rəvayət edilmiş olan hədisdir, yəni Kureybin hədisi və hansı ki buna şahidlik edir və həmsinin bunu bu barədə, yəni İbnil Munzir İkrimədən rəvayət etmişdir və həmsinin bu deməli Əl-Qasim və Səlim və İshaq və onun rəyidir və həmsinin Ət-Tirmizidə ilm əhlindən belə bir rəvayət
rivayet etmiştir ve demiştir ki başkalarının görmesi kifayet etmir ve hemsinin Maverdi de Şafiilerden yani bir üzle bir reyle yani bu reyde olduklarını deyit etmiştir. Bundan sonra İbn Hacer sözüne devam ederek demiştir ki Saniyhe muqabiluhu iza ruviye bi beledin lazime ehlel biladi kulliha ve huve meşhur indel malikiyye ve lakin hefe ibni Abdülber icma'u ala hilafihi ve kala ecma'u ala ennehu la tura'a ruyetu fima bauda minel biladika Khurasan vel Endalus. İkinci rey budur ki her ülkeye ülkenin ehlinden görmesi yani hilalı görmesi lazımdır ve bu malikilerin nezdinde meşhur olan reydir, meşhur olan görüştür. Lakin İbn Abdülber bu barada icmanın olduğunu ve buraya muhalif olan icmanın olduğunu qeyd etmiştir ve hemsinin demiştir ki alimler icma etmişler ki bəs bir-birinden uzak olan ülkelerde, necə ki məsələn Xorasan ve Endalus kimi bir-birinden uzak olan ülkelerde hilalın ayın görsənməsi mümkün değildi. Yani hilal görsənmə, misal üçün Endalus'da görsənərsə, onun Xorasan'da görsənməsi mümkün değildir veya əksinə, bu da bu ülkelerin bir-birlerinden daha uzakda olmalarıdır, bir-birinden daha uzakda olmalarıdır. Ve bundan sonra İbni Hacer al-Asqalani sözüne devam ederek demiştir ki Qala al-Qurtubi qad qala şuyuhuna iza kanat ruyatul hilal zahiratan qatiyatan bi mawdi'in summa nuqila ila gayrihim bi şahadati isneyni lazimakum savum ve qala İbni al-Macişun La yulzamukum bi şehadeti illa li ehlil beledi lezi sebetet fihi şehade illa en yasbuta indel imamul a'zam fel yulzaman nase kulluhum li ennel bilade fi haqqihi kel beledil vahid iz hukmuhu nafizun fil cemiyyi. İbn Hacer al-Asqalani sözüne devam ederek demiştir ki İmam el-Qurtubi demiştir ki bəs bizim şeyhlerimiz demişler ki eğer hilal zahir olarsa qəti bir şəkildə yani zahir olarsa yani görsənərsə artık ondan sonra yani iki nəfərin şahadəti ilə yani görsənməsi barədə xəbər verilmiş olarsa onların üzərinə oruç tutmaları lazımdır. Lakin Macişun demişdir ki, hər ölkəyə yalnız öz görməsi, şahidlik etməsi zamanı oruç tutmaları lazımdır və hətta o ölkədə görsənməyənə dək oruç tutulması lazım deyildir. Yalnız o haldan başqa ki, böyük imam, yəni başçı, yəni onun orucun tutulmasının yəni əmrini vermiş olarsa, o zaman bu hökm sabit olmuş olar. Və beləliklə, hər ölkəyə o ölkənin əhalisindən ayı görməsi lazımdır və belə bir xəbər gəlmiş olarsa, o zaman onların ölkələrinə oruç tutmaları vacibdir. Lakin, qeyrilərinə isə, yəni başqa ölkələrdən olanlara isə vacib deyildir. Bax, İbni Həcər Əl-Asqalaninin və İmam Əl-Qurtubidən gətirdiyi iqtibasın sözləri budur və bu da nəyi ifadə edir? Yəni, kesən dərsimizdə qeyd etdiyimiz İbni Usayminin Şərhül Mumti kitabında gətirdiyi o rəylərin bir-bir nədir? Qeyd olunması deməkdir. İbn Hacer al-Asqalani bunu demişdir Fethul Bari kitabında 4. cild 123. səhifədə. Həmsinin
İbn-i Teymiyye'den, yani Şeyhülislam İbn-i Teymiyye'den bu barada dediği sözler rivayet edilmektedir. El-İhtiyarat adlı kitabında, El-İhtiyarat-ül-Fikriye 106. sayfada İbn-i Teymiyye rahimahullah demiştir ki, تَخْتَلِفُ الْمَطَالِبِ اِتِّفَاقَ الْأَهْلِ الْمَعْرِفَ بِهَذَا فَاِنْ اِتَّفَقَتْ لُزُومَهُ صَوْمْ وَاِلَّا فَلَا وَهُوَ الْأَصَحْ لِلشَّافِيَّةِ وَقَوْلْ فِي مَسَّبِ اَحْمَدْ. İbn-i Teymiyye rahimahullah demiştir ki, yani marife ehlinden, yani ilm ehlinin ittifakı ile görülmede, yani oruca başlanmada, yani esas neden, yani üzerinde ihtilaf edilmiştir. Yani çeşitli reyler getirilmiştir qeyd etdiyim kimi. Yani lakin ittifak etmişler ki oruç tutulması lazımdır, əks halda lazım deyildir. Yəni, əgər ayın görsənməsi xəbəri gəlib çatarsa, artıq orucun başlaması lazımdır. Lakin ixtilaf nədədir? İxtilaf o görmənin yalnız bir ölkəyə və ya ümumən bütün müsəlmanlara aid olması üzərindədir ixtilaf. Lakin ayın görsənməsi ilə olub-olmamasında ixtilaf yoxdur. Yəni, bütün alimlərin görüşündə, yəni, ittifak edilmişdir ki, oruca başlanması üçün əsas hədd nədir? Əsas, yəni, dəlil nədir? Ayın görsənib-görsənməməsi. Ayın görsənib-görsənməməsi. Görsəndiyi zaman oruc tutulması vacibdir və ya lazımdır. Görsənmədiyi zamansa lazım deyildir. Lakin o görsənmənin kimə aid olmasında ixtilaf edilmişdir. Əsas, yəni ixtilaf bundadır. Lakin görsənməmə ilə oruç tutulması barədə ixtilaf edilməmişdir. Yəni görsənmədiyi zaman iftar edilir. Görüldüyü zaman oruç tutulur. Və bu Şafiilərin nəzdində ən səhih olan görüşdür və İmam Əhmədin də məzhəbində bir rəydir. Şeyhülislam İbn-i Teymiyyə Əl-İxtiyaratul-Fikriyyə kitabı 106. sayfada bunları qeyd etmişdir. Həmçinin Həmbəli məzhəbi alimlərindən İbn-i Qudamə rahimahullah bu məsələ barədə demişdir ki, ayrıca bir bab açmışdır və ya fəsil açmışdır. Fəsildə deyir ki, Fəslu izə rəyəl hilal əhlu bələdin Lazımə cəmiyyül biladi savun. Bax, belə bir başlıq açmışdır ki, əgər bir ölkənin əhli hilalı görərsə, bütün ölkələrin üzərinə, yəni əhalisinin üzərinə vacibdir, lazımdır ki, oruca başlasın. Belə bir fəsil açmışdır və fəsildə deyir ki, Fəslun fə izərəyəl hilal əhlu bələdin. لازم جميع البلاد الصوم وهذا قول ليس وبعض أصحاب الشافعي وقال بعضهم إن كان بين البلدين مسافة قريبة لا تختلف المطال لأجلها كبغداد والبصرة لازم أهلهما الصوم برؤية الهلال في أحدهما فإن كان بينهما بعد Kəl-İraq vəl-Hicaz vəl-Şam fəlikulli əhli bələdin rüyətuhum və rüyən ikrimə ənəhu qalə likulli əhli bələdin rüyətuhum. Həmbəli məhzəb alimlərindən İbn-i Qudamə rahiməhullah demişdir ki, fəsil əgər bir ölkənin əhalisindən hilalı görülmüş olarsa, bütün ölkələrin üzərinə, əhalisinin üzərinə oruç tutmaları lazımdır. Və bu, Leys ibn-i Sad'ın rəyidir, sözüdür. Və bəzi Şafii məhzəbi alimlərinin də görüşüdür. Lakin başqaları demişlər ki, əgər iki ölkə arasında məsafə yaxın olarsa, o zaman onlar üçün İxtilaf təşkil etməz. Misal üçün, Bağdad şəhəri və Bəsrə
şəhəri kimi bir-birinə yəni yaxın olması onlar üçün ixtilaf təşkil etməz. Yəni onların əhalisindən birində görülməsi artıq o biriləri üçün də oruca başlamaları üçün yəni lazımiyyət təşkil edir. Çünki onlar arasında məsafə uzaq deyildir. Lakin əgər iki ölkə arasında məsafə, yəni uzaq olarsa, misal üçün necə ki İraq, Hicaz və Şam kimi, yəni bir-birindən uzaq məsafədə olan ölkələr üçün və ya vilayətlər üçün olduğu zaman isə hər ölkə üçün, əhalisi üçün onların özlərinin görməsi lazımdır. Necə ki bu barədə İkrimədən rəvayət edilmişdir ki, hər ölkə üçün özünün hilalı görməsi vardır. Yəni hər ölkə öz əhalisinin yəni hilalı görməsi ilə yəni oruca başlamalıdır. Və bundan sonra yəni İbn Qudamə rahimehullah yəni bu məsələni şərh edir, yenə də Kureybin rəvayətini qeyd edir ki, yəni dərsimizin uzun olmaması üçün mən bunu tərk edirəm və İbn Qudamə Əl-Muğni kitabında bunu demişdir. 3-cü cild 107-ci səhifədə və bundan da nə hasil olmuş olur? Yəni İbn Qudamə rahimehullah məsələni xırdalığına can bəyan edir və deyir ki, əgər bir ölkədə bir-birinə yaxın olan ölkədə, bir ölkədə görmüşsə, həmin ölkəyə yaxın olan bölgədə də onlar üçün həmin görmə etibarlı sayılır və onların oruç tutması da lazımdır. Əgər bir-birindən uzaq ölkələr olmuş olarsa, necə ki misal olaraq gətirir İraqı, Hicazı və Şamı, o zaman onların üzərinə lazım olmaz, onların özləri üçün görmələri, hilalı yəni görmələri lazımdır. Həmçinin Hənbəli məzhəbi alimlərindən olan İmam Əl-Mərdavi Əl-İnsaf adlı kitabında demişdir ki, qavluhu və izə rəl hilələ əhli bələdin ləzimən nəsə kulluhum savum lə xiləfə fi lüzumi savmi alə mən rəəxu və əmmə mən ləm yarax fə inkənətil mətaliyu muttafiqah lazimakumus savm əydən və inixtələfətil mətali فَالصَّحِيْهُ مِنَ الْمَسْحَبِ لُزُومُ السَّوْمِ اَيْدًا قَدَّمَهُ فِي الْفُرُوءِ وَالْفَائِقِ وَالْرِعَيَةِ وَهُوَ فِي مِنَ الْمُفْرَدَاتِ وَقَالَ فِي الْفَائِقِ وَالرُّؤْيَةُ بِبَلَدٍ تَلْزَمُ الْمُكَلِّفِينَ كَافَّةِ وَقِيلَ تَلْزَمُ مَنْ قَارَبَ الْمَطْلَعَكُمْ وَاِخْتَارَكُ Şeyxuna, yəni bihi şeyx Təqiyuddin və qala fil furu və qala şeyxuna, yəni bihi şeyxu Təqiyuddin təxtəliful mətali bi ittifaq əhlil mərifə fə in ittifaqat ləzimə səvm və illə fələ. İmam Əl-Mərdavi Əl-İnsaf fi mərifətir racih minəl xiləf adlı kitabında demişdir ki və onun sözü ki, yəni demişdir ki, əgər hilal görsənmiş olarsa, bütün insanların, yəni bütün müsəlmanların üzərinə oruç tutmaları lazımdır. Və bu məsələdə heç bir ixtilaf, yəni orucun lazım olmasında heç bir ixtilaf yoxdur. O kəs ki, yəni hilalı görərsə. Amma əgər görməzsə, bu zaman, yəni onun üzərində ittifaq edilmişdir ki, yəni oruca başlamaq üçün əsas illə, əsas səbəb hilalın görsənməsidir. Yəni bunun üzərində ittifaq edilmişdir. Və həmçinin onların da oruç tutması lazımdır. Lakin əgər ixtilaf edilmiş olunarsa, yəni görülmüşdürmü, görülməmişdirmü, bunun üzərində ixtilaf edilərsə, bu zaman məzhəbdə olan səhih görüş budur ki, onların da həmçinin üzərinə oruç tutmaları lazımdır. Necə ki bunu Əl-Furu kitabında, həmçinin Əl-Fai kitabında və Ər-Riyaya adlı kitabında təqdim olunmuşdur və həmçinin bu müfradat
dandır, yani müfredatlardandır ve hemsinin faik kitabında demiştir ki bir ölkede hilalın görsənməsi bütün ölkələrdə olan mükəlləflər üçün kifayət edir və onların üzərinə oruç tutmaları vacibdir. Necə ki, deyilmişdir ki, onlara başqa bir rəydə, yəni, yəni həmin ölkəyə yaxın olan ölkənin əhalisi üçün, onlar üçün də orucu başlamalarına lazım edir. Necə ki, bu şeyximiz, yəni, Şeyhülislam Taqiyuddin, yəni İbn-i Teymiyyənin seçdiyi bir rəydir. Necə ki, Furu kitabında da deyilmişdir ki, bəs şeyximiz demişdir ki, yəni Şeyh Taqiyuddin İbn-i Teymiyyə demişdir ki, yəni elm əhli ittifak etmişlər ki, əgər yəni ayın görsənib görsənməməsində ixtilaf edilərsə, o zaman oruç tutmasının lazım olması üçün ittifak edilməlidir. Ya, yəni ki, oruc başlanılsın və ya əks halda edilməməlidir. Yəni, oruc başlanmalıdır, ya başlanmamalıdır. Bunun üzərində ya əgər ixtilaf varsa, ya hökum verilməlidir ki, oruc başlansın və ittifak edilməlidir bunun üzərində, ya da əksinə oruc tutulmamasının üzərində ittifak edilməlidir. Və İmam Əl-Mərdavinin sözü budur ki, hansı ki Əl-İnsaf kitabında gətirmişdir 3-cü cild 273-cü səhifədə. Həmçinin Hənbəli məzhəbi alimlərindən olan İmam Əl-Buhuti Ər-Ravdül-Murbi Şərhuz-Zadun-Mustaqna adlı kitabında məsələ barədə demişdir ki, Qala İmam Əl-Buhuti Və izə rəəxu əhli bələd əyyü mətə səbətət rüyətuhu bi bələdi Ləzimən nəz kulluhum əssavum Li qavli sallallahu aleyhi və səlləm Sumu li rüyətihi Və huvə xitabu lil ümməti kəffə İmam Əl-Buhuti demişdir ki, əgər ölkə əhli onu görərsə, yəni hilalı görərsə, yəni nə zaman ki ölkədə onun hilalın görsənməsi sabit olarsa, bütün insanların üzərinə oruc tutmaları başlaması vacibdir, lazımdır. Çünki necə ki Peyğəmbər sallallahu əleyhi və səlləmin sözünə görə ki, hansı ki demişdir ki, onu görmək ilə, yəni hilalı görmək ilə oruc tutun və burada olan xitab bütün ümmətədir, yəni ümmətin hamısınadır. Ümmətin hamısınadır. İmam Əl-Buhuti Ər-Ravdül-Murbi Şərhuz-Zadun-Mustaqna adlı kitabı 1-ci cild 226-cı səhifədə bunu demişdir. Həmçinin İmam Əl-Buhutinin, yəni Hənbəli məzhəbi alimlərindən İmam Əl-Buhutinin başqa bir kitabı Şərhu Muntahəl İradat adlı kitabında yenə də bu məsələyə toxunmuşdur və bəyan etmişdir. Eyni qaydada bəyan edərək demişdir ki, Qalə İmam Əl-Buhuti Və izə səbətət rüyətuhu əyyü hilalir ramadan bi bələdin Ləzimə səvmü cəmiyyən nəsi li hədisin sumu li rüyyətihi və huvə xitabu li ümməti kəfə və li ənə şəhrən ramadan mə bəynəl hiləleyin və qəd səbətə ənə həzəl yəvmə minhu fi sayri əhkəmi kəhululi din və vəquyi talaq və itqin muallaqeyni bihi və nəhvihi fəhəkəzə Hukmu savm və ləu qulnə bi ixtiləfil mətəli İmam Əl-Buhuti Şərhu Muntahəl İradət adlı kitabında demişdir ki, əgər onun hilalın görsənməsi sabit olmuş olarsa, yəni Ramazan hilalının bütün insanların üzərinə oruç tutması lazımdır. Bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin hədisinə görədir ki, onu görmək ilə, yəni hilalı görmək ilə oruç tutun və bu xitab bütün ümmətədir. Çünki Ramazan ayı iki hilalın,
yani iki ayın arasındadır. Eğer bir günde onun yani görsənməsi sabit olmuş olarsa, başka ehkamlar kimi onun da əməl edilməsi lazımdır. Necə ki, məsələn, dində halal olan məsələlər, məsələn, talağın vaqi olması və yaxud qul azad etmə və ona bənzər əməllərdə olduğu kimi, yəni orucun da əhkamlarının icra edilməsi lazımdır və ya vacibdir. İmam Əl-Buhuti Şərh-ü Muntəhəl İradat adlı kitabı 1-ci cild 471-ci səhifədə bunları qeyd etmişdir. Ümumiyyətlə, bu barədə alimlərin sözləri çoxdur, həddən artıq çoxdur. Yəni, hamısını təbii ki, cəm etmək mümkün deyildir. Ona görə, yəni, bəzi mənbələri mən qeyd etməklə kifayətlənəcəyəm. Misal üçün, bu barədə Şeyxülislam İbn Teymiyyə Məcmul Fətavasında, Fətvalar Toplusunda qeyd olunmuşdur. 25-ci cild 103-111-ci səhifələrdə. Həmsinin Siddiq Həsən xanın Ar-Ravdatun Nədiyyə bi Şərhu Durarul Behiyyə adlı kitabında 224-225-ci səhifələrdə, həmçinin İmam Əş-Şavkaninin Neylül Avtar əsəri kitabı 5-ci cil 199-cu səhifədə, həmçinin İbn Abdülbərin Ət-Təmhid adlı kitabında 14-cü cild 356-cı səhifədə, həmçinin başqa kitablarda da, yəni bu barədə kifayət qədər məlumatlar var ki, təbii ki, bu məlumatlar da yuxarıdan da gördüyünüz kimi demək olar ki, bir-birini təkrarlayır. Yəni, ona görə də hamısını ayrıca bir-bir qeyd etməyə düşünürəm ki, ehtiyac yoxdur. Ümumən yekunlaşdırsaq, bu məsələdə belə bir nəticəyə gələ bilərik ki, dediyimiz kimi bu məsələdə alimlərin dörd görüşü vardır. Birinci görüş odur ki, yəni daha çox üç görüş qeyd olunur bunlardan və onlardan da daha çox iki görüş daha çox qeyd olunur. Qeyd olunduğu kimi, yəni əsas burada da ixtilaf nədir? Yəni bir ölkədə görünməsi o buralar üçün də deməli, görsənməsi üçün, yəni, dəlildirmi ya deyil. Yəni, görüldüyü kimi, daha çox alim, daha çox deyənlər ki, yəni, bir ölkədə görünməsi bütün müsəlmanlar üçün, deməli, oruç tutulması üçün vacibiyyət təşkil edir, yəni, dəlil təşkil edir. Belə deyən alimlərin sayı daha çoxdur. Lakin, əgər bir-birindən uzaq olan ölkələr, misal üçün qeyd etdiyimiz kimi, Əndalus, yəni hal-hazırda olan İspaniyanın arasında olan müsəlman dövləti ki, orta əsrlərdə mövcud olmuşdur və Xorasan hal-hazırda ki, İranın ərazisindədir. Yəni, bu iki məntəqənin bir-birindən kifayət qədər çox uzun aralı məsafədə yerləşməsi təbii ki, onlar üçün, yəni, müşkül təşkil edir, yəni bir vaxta başlaması. Ona görə də bir ölkədə görünməsi, əgər bir-birinə yaxın ölkələrdirsə, o zaman bəli, o yaxında olanlar üçün vacibdir. Yox, əgər yaxın deyilsə, bu zaman onların üzərinə vacib deyil, onların özünün görməsi lazımdır və bunun da dəlili dərsin əvvəlində qeyd etdiyimiz Kureybin hədisidir ki, Kureyb hədisi olaraq bu hədis məşhurdur və hansı ki, İmam Müslim və başqaları rəvayət etmişlər. Beləliklə, əsas iki görüş var. Bu, bir, ayın görsənməsi bütün müsəlmanlar üçün vacib edir. Oruç tutmağı, ikinci görüş isə hər ölkənin özü üçün oruç tutmağı vacib edir. Allah bilir və sonda dərsimizi, bu mövzumuzu ümumiyyətlə tamamlayırıq. Allaha həmd olsun və sonda Uca Rəbbimiz Allaha həmd edirəm. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selleme, onun əhli beytinə
bütün sahabelərinə və gözəl biçimdə qiyamətə qədər onların yoluna tabi olanların üzərinə Allahın salavat və salamı olsun. Əs-salamu aleykum və rahmatullahi və bərəkatuhu.